görüm səni yanasın, yığdım məni canasın, heç səndən baş açmadım, o gün gəldim sizə mən. Qapını döydüm, açmadım. Qapını döydüm, bax belə açmadım. Niyə bəs? Ona görə ki, fikrin bilim hardadır, gözün orada buradadır, kimi gördün axırsan, arxasın gəl qaçırsan. Gələnin üzünə, gedənin dizinə baxırsan, birinə söz atırsan, kiminə göz vurursan, birinin üzünə gülürsən, birinin dərdindən ölürsən, birinə də gül göndərirsən. Kül mənim başım, harda olursan bilmirəm, evə gec gəlirsən. O gün küçədə gördüm, kim idi, bax kim idi, kim idi, kim idi? Niyə susub baxırsan, aç dilindən kilidi, tutduğun işdən utan, Don Juansan, Don Juan. Ay qız sən nə deyirsən, vallahi laf dəlisən, yığdın məni canasən, necə də gülməlisən. Bir yolluq bilməlisən, biri bizim qonşumuzdur, biri də iş yoldaşı, hə? Dostum çox ola bilər, təkcə səni, sevirəm səni canım. Ey bilirəm, zəng etmək olmur, məşğuldur telefonun. Vallah oyuna qoymaq olmur. Buna sözün nədir bəs? Heç özündən demirsən, daşdan yoxsa dəmirsən, heç ürəyin yoxdur mu? Söz verirsən, gəlmirsən, səbəbini demirsən. Haydi deyim. De görüm. Deyirəm o. Ona görə ki, yufqan dizdən yuxarı, saçın saçımla qısa, dodaqların boyalı, danışığın ədalı, dırnaqların caynaqdır, həmi xasiyyətin oynaqdır. Harada gəldi gülürsən, nə dost tanış bilirsən, nə qohum tanıyırsan. Günah özündə olur, hamını qınıyırsan, bir düşün ki yanıram, səni daşa divara, hamıya qısqanıram. Heç insafın yoxdur. Uf, qara etdin bəxtimi. Gəl öyrənək, ay maraq, qurtarsın bu qalma qal. Deyirəm də, bir yerdə olaq, abi işdə qutarsın. Təkcə səni sevirəm səni canım. Bilirəm, başına dönüm, bilirəm, qurbanım olum, bilirəm.